Bu il koronavirus pandemiyası ile mübarizə və qlobal dəyər zəncirinin pozulması Azərbaycan iqtisadiyyatına da təsirsiz ötüşməyib. Bu barədə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında İqtisadiyyat Naziri Mikail Cabbarov bildirdi. Onun sözlərinə görə karantin rejiminin tətbiqi istehlak bazarında 7,8%-lik azalma ilə nəticələnib. Əgər ildə pandemiyanın qlobal miqyasda geniş yayılması və xəstəliklə mübarizə çərçivəsində sərt karantin tədbirlərinin tətbiqi nəticədə həm tələb, həm təklif şoklarının eyni zamanda baş verməsi və qlobal dəyər zəncirinin pozulması Azərbaycan iqtisadiyyatına da təsirsiz ötüşməmişdir. Qeyd olunduğu kimi, Dövlət Statistika Komitəsinin məlumatına görə, cari ilin yanvar-naybul aylarında ÜDM 4,3% azalmış, iqtisadi tənəzzül tempi yanvar-iyun ayları ilə müqayisədə 1,6% bəndi yüksəlmişdir. APEC Plus razılaşması çərçivəsində neft hasilatının azaldılması öhdəliyinin yerinə yetirilməsinin təsiri xüsusilə hiss olunan olubdur. Neft-qaz sektorunda ÜDM 6,5% azalmışdır. Bununla müqayisədə qeyri-neft sektorunda ÜDM-in 2,9% azalmasını qeyd edirik və COVID-lə yanaşı qısa müddət olsa da hərbi vəziyyətin iqtisadiyyata müəyyən təsir etmişdir. Karantin rejiminin tətbiqi şəraitində istehlak fəallığının aşağı düşməsi meyilləri davam etmiş, mal və xidmətlər üzrə istehlak bazarının real həcmində 7,6% azalma olmuşdur. Qeyri-neft sektoruna təsir edən mühüm, bəlkə də ən mühüm amillərdən biri əsas kapitala investisiya qoyuluşlarıdır və əsir deyil ki, biz bunların dinamikasını hər zaman izləməyə çalışırıq. Yanvar-noyabr aylarında investisiyalar 4% azalmışdır ki, bu da əsasən pandemiyanın təsiri altında qeyri-neft qaz sektoruna investisiyaların ümumilikdə 11% azalması ilə bağlıdır. Neft qaz sektorunda isə bu göstərici 8,4% artmışdır. Maraqlı və müsbət hal ondan ibarətdir ki, özəl sektor üzrə biz investisiyalar mənsubiyyətinə görə baxdıqda, özəl sektor üzrə investisiyalar 8% artmış, dövlət mülkiyyətli təşkilatlara üzrə investisiyalar 17,2% azalmışdır. O cümlədən dövlət investisiya proqramı əhəmiyyətli dərəcədə azalmışdır. Bu anlaşılandır və qəbul ediləndir. Çünki eyni zamanda bir sıra digər xərc istiqamətlərin artımı baş vermiş, lakin onların ÜDM təsiri kapital xərcləri ilə müqayisədə daha aşağıdır təbii olaraq. Yanvar-noyabr aylarında inflyasiya 2,8% nəzərə alınmaqla əhalinin gəlirlərinin real həcmi 4% aşağı düşmüşdür. Ötən il neft fondunun qızıl idxalı nəzərə alınmadan xarici ticarət balansının müsbət saldosu 3,4 milyard dollar təşkil etmiş və dövr ərzində 58% azalmışdır. Qeyri-neft ixracına ayrılıqda diqqət yetirdikdə, biz ilin sonuna qədər proqnozlaşdırırıq ki, qeyri-neft ixracı ötən illə müqayisədə azalacaq, təxminən 5,5-6% civarında azalacaq. Lakin biz bunun strukturuna baxdıqda fikir veririk ki, bunun əsas səbəblərindən biri, bəlkə də ən əsas səbəbi ixrac olunan məhsulun həcmin azalması deyil. Bizim əsas ticarət partnyorları olan ölkələrimizdə yerli valyutalarının dəyərdən nisbətən düşməsidir və bu öz növbəsində bizim qarşımızda yeni bazarlara çıxışı zərurətini, vacibliyini, təcililiyini bir daha vurğuluyor. Bu da öz növbəsində təbii olaraq ölkə iqtisadiyyatının qeyri-neft ixrac strategiyasının gələcək illərdə də uğurlu həyata keçirilməsi üçün şərait yaradacaqdır. Pandemiyanın təsirləri və neft hasilatının azalması nəzərə alınmaqla
İnanırıq ki 2020-ci ilin sonuna ÜDM-in 4% azalması hədəfləyirik.